Hikmet kardeşimizin anım günüdür. Onun hanımıyla bugün biz bir balaca intervye götürmek istedim. Güzel bacım, başın sağ olsun. Karşında bir hanım olarak, ben de hacı hanım olarak baş eğirəm. Allah rahmet eylesin, başınız sağ olsun. Kardeşimiz, şehidimiz baş leytinat Hikmet hakkında necə bir insan idi? Yani onun her şey yaxşısı, en çok ailesi bilər. Yani bir hanım olarak siz öz yoldaşınız için bilirəm, çok təsirlidir sizin için. Özü de iki evladınız var. Allah başa can versin. O hansı döyüş bölgelerinde şehit haberini almalı oldunuz? Hikmet hakkında danışmak günlerle bəs eləməz. Mən kısa olarak məlumat verəcəm. Hikmet ehtiyatı olan zabit idi. Döyüşler başlayanda sentyabr 20-sindən təlimlərə qoşuldu. 27-sindən müharibə başlandı. 3 gün oradan döyüşdülər. Sonra Suqovşan istiqamətində döyüşdülər. Suqovşan istiqamətində ağır yaralandı. Min amniyyat qəlpəsi nəticəsində ağır yaralandı. Yaralananda böyrəyi qopub. Sonra əməliyyat elədilər. Əməliyyat elədilər 17 gün. Belə orqanları normal deyil idi, amma belə danışırdı. Ayın 17-si əməliyyata girdi. Əməliyyat nəticəsində komaya düşdü. 52 gün komada qaldı. 52 gün komada qaldı. Dekabrın 8-i şəhid oldu. Allah o insan yaralı da olanda belə. İnanırsız deyirlər ki, insanlara məcbur dedizdirirlər ki, vətən sağ olsun. Belə bir şey deyil. O insan içindən gəldi ki, vətən sağ olsun sözü. Deyir, mən yaxşıyam, seç vətən sağ olsun. Çox vətənpərvər, çox ailə canlı, çox değerli bir aile başçısıydım. Ona göre de bu günleri benim için çok ağırdı. Hikmet kimi insanı itirmek benim için çok ağırdı. Düzdür, iki tane evladım var. İki evladımı ana sev, ananızı sevin daima təlimatlandırdı. Baxmayaraq, ama yine de hikmetin yeri tamam başqadır. Onun kimi insan ikinci sefer hayata gelebilmez. Hal-hazırda neçinci sınıfda oxuyursan? 11-ci sınıfda oxuyur. Atasının görürsüz də medallarını öz üstünə salıb. Gözəl balam, atanla fəxr eləyirsən də sinif yoldaşların yanında halaldır. Siz də yəni atanın getdiyi o yolları getmək istəyirsiniz də? O böyük gürür. Nəçə olmaq istəyirsən, nə olmaq istəyirsən? İnşallah nə olur olsun vətənə xidmət etmək istəyirsən. Yəni hansı sahədə olur olsun vətənə xidmət etmək istəyirsən. Sağ ol, gözəl balam, Allah arzuna çatdırsın. Nifrete çevrildi bakışlarınız, kanlı seçilerden akışlarınız. Güllere gerg olmuş baştaşlarınız, namusun gayreti taşı şehitler. Dünyanı heyrete salan oldunuz, azadlık odunda yanan oldunuz.